Hər vaxtınız xeyir, əziz izləyicilərimiz. Teleobyektiv internet kanalı və Sehirli Dünya rubrikasında biz sizlərlə bu gün də dünyada mövcud olan möcüzələr haqqında söhbət açacağıq. Beləliklə, dünyanın 10 möcüzəli məkanı. Bu məkanlar rəssamların xəyal məhsulu və ya dizaynerlərin əl işi deyil. Onlar bizim planetimizdə, yer kürəsindədir. Pamukkale, Türkiyə. Türkiyənin cənub-qərbində olan təbii bir park. Şəhər isti bulaqlardan, travertənləri və axan sulardan qalan karbonat minerallarının teraslarını əhatə edir. Vaitomo mağarası, Yeni Zelandiya. Fosforlu Vaitomo mağaraları. Yamyaşıl təpənin altında yatan bu mağaralar keçmişdə kənd olub. Mağaralar yeraltı çaylardan meydana gəlmiş labirintdir. Minlərlə kiçik canlının bir araya gəlməsi ilə parıltılı divarlara sahib olan bu möhtəşəm təbiət möcüzəsinə mütləq şahidlik etməlisiniz. Retba Gölü, Senegal. Çəhrayı rəngdə olan bir göl, Dakarın şimal-şərqində Kap Verd yarımadasında yerləşir. Öz çəhrayı rəngi ilə digər göllərdən fərqləndiyi üçün Çəhrayı Göl adı ilə tanınır. Gölün bu rəngində olmasının səbəbi duzluğunun çox olması ilə əlaqədardır. Sokatra adası və dünyanın qədim ağacları, Yəmən. Hind okeanının şimal-qərbində yerləşir. 1880-ci ildə adaya ilk dəfə Britaniya ekspedisiyası göndərilir. Adada cəmi 48 gün olan ekspedisiya 200-dən çox elmə məlum olmayan bitki aşkarlayıb. Bu səbəbdən botanik baxımından bu ada Hind okeanının Qalapagosu adını qazanır. Son Dong adası, Vietnam. Bu ada dünyanın ən möcüzəli adalarından biridir. Əsl möcüzə isə bu adada yerləşən Song Dong mağarası, Vietnamda yerləşən və dünyanın ən böyük mağarasıdır. Mağaranın tədqiqi nəticəsində hündürlüyünün 240 metr, eninin isə 90 metrə çatdığı müəyyən olunub. Təsəvvür edirsinizmi? Buraya 40 mərtəbəli bina asanlıqla yerləşə bilər. Maldiv adaları və parıldayan su. Parıldayan su deyəndə inandırıcı olmaya da bilər. Fəqət alimlər bu fenomeni artıq izah edə bilmişdi. Məsələ orasındadır ki, buradakı sularda mövcud olan trilyardlarla fitoplankton adlı tək hüceyrəli yosunlar mövcuddur. Hansılar ki, öz növbəsində sehirli, mavi rəngə çalan işıq verir. Bu plankton o qədər işıqlıdır ki, onu hətta kosmosdan da görmək mümkündür. Salardi Uluni, Valiviya. Dünyanın ən iri duzlu səhrasıdır. Səhranın özü kifayət qədər geniş, səthi düzdür və bunun nəticəsində burada yığılan su, güzgüyə bənzəyən nazik su qatı əmələ gətirir. Bütün bunlar heyrət ediləcək dərəcədə gözəl görünür. Vulkanik Lassen Parkı. Amerika Birləşmiş Ştatlarında yerləşən dünyanın ən mühüm vulkanik milli parklarından Lassen adlı vulkanik milli parkıdır. Bu isə həmin o milli parkın görüntüləridir. ABŞ Fly Geyserin. Amerika Birləşmiş Ştatlarının Nevada ştatında yerləşir, hündürlüyü 1,5 metrdir. Həmin bu qeyzir davamlı 3 hissədən su fəvvarəsi vurur. Kalsium karbonat, yosunlar və siyanobakteriyalar qeyzirə möhtəşəm bir rəng verir. Bu qeyzirin dünyanın heç bir yerində analoğu yoxdur. Nəhənglərin cığırı, İrlandiya. Nəhənglər cığırı Şimali İrlandiyanın şimal sahələrində yerləşir. Əfsaniyə görə, Gyans Causeway, İrlandiyanın ingilislərə qarşı apardığı mübarizə illərində İrlandiyanı xilas edən nəhənglərin ayaq izlərinin olduğu yoldur. Geoloqlar isə 40 min ədəd 5 güşəli, 6 bucaqlı və 7 bucaqlı fiqurların 60 milyon il bundan əvvəl vulkanik hadisələrin nəticəsində lava ilə dənizin qovuşmasından yarandığını deyir. Bu cığır minlərlə bazalt daş sütunlarından ibarətdir və qədimdə dəniz suyuna qarışan lavanın soyması nəticəsində yaranıb. Bununla da bugünkü reportajımız sona yetir. Eldar Veysalov, Səma Quliyeva, Teleobyektiv İnternet kanalı. Növbəti görüşlərə dək.